Hər vaxtınız xeyir olsun. Kanal Oyunçu Nefrində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Yevlaxta Qaraçılar məhəlləsi adlanan küçənin bir qrup sakini karantin rejiminin tətbiqini pozaraq etiraz aksiyası keçirməyə cəhd göstərdi. Aksiya isə polis tərəfindən yatırıldı. Bugün Yevlaxta Qaraçılar məhəlləsi adlanan küçədə bir qrup sakin karantin rejiminin tətbiqini pozaraq etiraz aksiyası keçirməyə cəhd göstərib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zaidov məsələyə münasibətini bildirdi. O açıqlamasında Yevlaxta həmin məhəllədə bir qrup sakinin karantin rejiminin tətbiqinə etiraz olaraq toplaşdığını qeyd etdi. Ehsan Zaidov daha sonra bu fikirləri səsləndirdi. Son günlər ən çox koronavirus sayı yoluq mahallarının baş verdiyi yerlərdən biri məhz Yevlax şəhəridir. Belə ki, son günlər Yevlaxda 80 nəfər koronavirusa yoluxma halı qeydə alınıb. Onlardan 53-ü həmin Qaraçılar məhəlləsinin sakinləridir. Ona görə də həmin məhəllə polis və daxili qoşunların hərbi qulluqçuları tərəfindən nəzarətdə saxlanılır. Orada giriş-çıxışa məhdudiyyətlər qoyulub. Buna səbəb yoluxma halının qarşısını almaqdan ibarətdir. Məhəllədə yaşayan insanların bəziləri karantin rejiminin tətbiqini pozmağa çalışaraq məhəllədən çıxmağa cəhd edib. Onların da qarşısı alınıb. Bu səbəbdən onlar etiraz əlaməti olaraq toplaşıb. Polis və daxili qoşunların hərbi qulluqçuları həmin şəxslərlə maarifləndirici söhbətlər aparıb. Bundan sonra həmin şəxslər öz evlərinə qayıdıb. Deyə Ehsan Zaidov qeyd edib. Bugün Bakı şəhərinin Binəqədi rayonunda yerləşən 16 mərtəbəli yaşayış binasında baş vermiş yanğından tam 5 il ötüb. Hadisə 2015-ci ilin 19 mayında Bakı vaxtı ilə saat 10:30-da baş verib. Binəqədi rayon Azadlıq prospektində yerləşən 16 mərtəbəli yaşayış binasının çöl hissəsi hadisədən bir müddət əvvəl penoplast düzlüklərlə üzlənib. Yanğının başlanmasına ilkin versiya kimi də binanın üzərinə çəkilmiş penoplast üzlüklər göstərilib. Hadisə nəticəsində 15 nəfər dünyasını dəyişmiş, 64 nəfər isə xəsarət almışdı. Fakt üzrə Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsində Cinayət məcəlləsinin 3 maddəsi əsas götürülüb. Ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə və digər ağır nəticələrə səbəb olan yanğın təhlükəsizliyi qaydalarını pozma, vəzifə səlahiyyətlərindən sui-istifadə və ağır nəticələrə səbəb olan səhlənkarlıq maddələri ilə cinayət işi açılıb. Ümumiyyətlə 2015-ci ilin 20 mayında olan məlumatda Bakıda penoplast ilə üzlənmiş 283 yaşayış binasının olduğu bildirilirdi. Binaların çölünə belə üzlüklərin vurulmasının məqsədi isə SSRİ dönəmində inşa edilmiş tikillərə yeni görkəm qazandırılmasıydı. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov Nazirlər Kabineti yanında operativ qərargahın briefingində çıxışı zamanı verdiyi təklifləri və cavabları ilə yox, öz danışığı ilə gündəmə gəldi. Bütün ictimaiyyət bu dilin hansı dil olduğunu öyrənməyə çalışsa da, Bakı meri özünü Azərbaycan dilində danışdığını zənn edirdi. Ötən gün Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizovun Nazirlər Kabineti yanında operativ qərargahın briefingindəki çıxışı insanlar tərəfindən anlaşılmaz olaraq qaldı. Buna səbəb isə Bakı merinin Azərbaycan dilində danışa bilməməsi idi. Düzü Eldar Əzizovun hansı dildə danışması da sosial şəbəkələrdə əsas müzakirə mövzusundan birinə çevrildi. Eldar Əzizovun maskalardan içmək ifadəsi sayəsində leksikamıza daha bir ifadə də əlavə olundu. Belə ki, Bakı meri jurnalistlərin Azərbaycan dilində verdiyi sualları da başa düşə bilmədi. Jurnalistlərin suallarını isə Eldar Əzizova İbrahim Məmmədov tərcümə edirdi. Azərbaycan dilindən Azərbaycan dilinə. Sadəcə daha sadə, daha anlaşıqlı formada. Lap birinci sinif uşaqlarına izah edəcək şəkildə. Amma bu günləri gənə deyirəm, bəzi qərargahın qərarına görə bu məhdudiyyətlər götürülür, iftiraqat zonalar açılır, çimərliklər də gələcəkdə açılacaqdır. Mən hesab edirəm, burada da İstirahat vaxtında da biz sosial məsafə də qorumalıyıq özümüzü və maskalardan istifadə etmək vacib bir məsələdir. Mənim deməyim bu qədər. Biz dövlət tərəfindən Azərbaycan Respublikasında cənab prezidentin siyasətinin nəticəsində, çox hörmətli Mehriban xanımın səylərinin nəticəsində maksimum dərəcəsində bütün tədbirlər görülüb və görülür.
Salam, hər vaxtınız xeyir. Real televiziyasından Aybəniz Məhərəmova. Sualım belə olacaq ki, az öncə qeyd edildi, çimərliklər açılacaq. Əgər açılacağı təqdirdə o zaman sosial məsafə orada necə qorunacaq və kim nəzarət edəcək? Çimərliklərlə bağlı qaydalar hazırlanır, komissiya yaradılıbdır. Yəqin ki, bu yaxınlarda, bu günlərdə mətbuatda xüsusi material təqdim olunacaqdır. Nu, orada da yeni bir şey demək burada çətindir. Sosial məsafə saxlamaq vacib bir məsələdir. Və yəqin ki, burada biz bu günləri mütəxəssislərlə götür-qoy edirik. Ola bilər ki, bəzi çimərliklərdə sıxlıq yaransın. Ona görə ola bilər elektron versiyalardan, o elektron sistemindən istifadə olunmaq biz niyyətindəyik. Əgər bu proqram özünü doğrudursa, indi mütəxəssislər təklifləri hazırlayırlar. Onda vətəndaş evdən çıxmamışdan qabaq hansısa bir çimərlikdə özünə bir yer deməli sifariş edə bilər. Sürət həddinə nəzarət olunurmu? Çünki hətta yağışlı havada belə sürət həddi aşağı salınır. Belə olan halda sürət həddinə nəzarət olunurmu? Sürət həddinə nəzarət olunmur. Yollarda sürüşkənlik yaranmasın deyə. No, bu xüsusi maddələrdir. Onlar, mən sizə belə deyim, xüsusi maddələr orada proporsiyalarda qorunur, saxlanılır. Onlar 10-15 dəqiqə ərzində demək olar ki, əriyib gedirlər. Sadəcə olaraq sürücülər bunu nəzərə almalıdırlar. Bu insan sağlamlığına heç bir zərbə verilmir. Amma əgər deyirsiniz ki, çox sürətlə bizim maşınlar sürülür, biz onu nəzərə alarıq. Qərargahın qərarına görə o məhdudiyyətlər götürülür, istirahat zonalar açılır, çimərliklər də gələcəkdə açılacaqdır. Mən hesab edirəm, burada da istirahat vaxtında da biz sosial məsafə də qorunmalıyıq özümüzü. İmişli rayon icra hakimiyyətinin sabiq başçısı William Hacıyevin barəsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı məhkəmə qərarından verilən apellyasiya şikayətinə baxıldı. William Hacıyevin həbsdən azad olunması ilə bağlı verdiyi şikayət isə təmin olunmadı. Bakı Apellyasiya Məhkəməsində hakim Namiq Məmmədovun sədrliyi ilə başlanan iclasda William Hacıyevin şikayəti üzrə qərar elan olundu. William Hacıyevin həbsdən azad olunması ilə bağlı verdiyi şikayət təmin olunmadı. Qeyd edək ki, mayın 6-sında Səbail rayon məhkəməsinin qərarı ilə William Hacıyevin barəsində 4 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Sosial şəbəkələrdə xalq artisti Zeynəb Xanlarovanın vəfat etməsi ilə bağlı məlumatlar yayıldı. Belə ki, xalq artistinin xəstəlikdən dünyasını dəyişdiyi iddia olunurdu. Xalq artisti Zeynəb Xanlarovanın vəfat etməsi ilə bağlı Zeynəb Xanlarovanın qardaşı qızı, əməkdar artist Mehriban Xanlarova açıqlama verdi. O, xalq artistinin dünyasının dəyişməsi ilə bağlı yayılan məlumatların dezinformasiya olduğunu bildirərək, Zeynəb Xanlarovanın hazırda Bakıda olduğunu və özünə əla hiss etdiyini dedi. Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Niyaməddin Əhmədova qarşı yeni ittiham irəli sürüldü. Belə ki, Niyaməddin Əhmədov terroru maliyyələşdirməklə suçlanır. Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Niyaməddin Əhmədova qarşı Cinayət Məcəlləsinin 214.1-ci terrorçuluq, yəni ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, yaxud dövlət hakimiyyəti orqanları və ya beynəlxalq təşkilatlar tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə insanların həlak olması, insanların sağlamlığına zərər vurulması, əhəmiyyətli əmlak ziyanının vurulması və ya başqa ictimai təhlükəli nəticələrin baş verməsi təhlükəsi yaradan partlayış, yanğın və ya digər hərəkətlər törətmə, habelə həmin məqsədlə bu cür hərəkətlərin törədiləcəyi ilə hədələmə maddəsi ilə ittiham irəli sürülüb. Məlumata görə Niyaməddin Əhmədov ictimai əsaslarla Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimlinin mühafizəçisidir. Xatırladaq ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Niyaməddin Əhmədov aprelin 15-də Xətai rayon məhkəməsinin qərarı ilə İnzibati Xətalar Məcəlləsinin 211-ci epidemiya əleyhinə rejimin sanitariya gigiyena və karantin rejimlərinin pozulması və 535-ci polis işçisinin və ya hərbi qulluqçunun qanunu tələbinə qəsdən tabi olmama maddələri üzrə inzibati qaydada 30 sutka müddətində həbs edilib. Onun inzibati həbs müddəti bitsə də azadlığa buraxılmayıb. İndi isə məlum olub ki, ona qarşı bu ittihamlar irəli sürülüb.
Bakıda tıxacların qarşısının əhəmiyyətli şəkildə alacaq layihələrdən biri də tramvay xəttlərinin bərpa olunmasıdır. Məhz ötən il Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri Cavid Qurbanov da bu məsələnin gündəmdə olduğunu bildirmişdi. Bəs bu layihənin başlanmasına nə zaman başlanacaq? Növbəti sujetimizdə. Bakıda tıxacların qarşısının əhəmiyyətli şəkildə alacaq layihələrdən biri də tramvay xəttlərinin bərpa olunmasıdır. Belə ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətindən verilən məlumatda hazırda məsələ ilə bağlı müzakirələrin aparıldığı bildirildi. Məlumatda Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin sifarişi ilə hazırlanan Bakı şəhərinin baş planında nəzərdə tutulan tramvay xəttləri ilə bağlı aidiyyatı qurumlarla razılaşma və müzakirələrin aparıldığı da vurğulandı. Qeyd edək ki, hazırda tramvay xəttlərinin çəkilməsi və ona nəzarət edilməsi, hansı quruma həvalə olunması da müzakirə obyektidir. Xatırladaq ki, Cavid Qurbanov açıqlamasında çəkiləcək tramvay xəttlərinin sxemini də müzakirə olunduğunu bildirmişdi. Vaxtilə Bakıda mövcud olmuş tramvay xəttlərinin sökülməsi ilə ölkəyə ziyan vurulub. İndi bu xəttləri yenidən yaratmaq çətindir, deyə Cavid Qurbanov əlavə etdi. Qeyd edək ki, tramvay xəttləri Bakının Əhmədli və Biləcəri, Abşeron rayonunun Pirşağı, Sumqayıt şəhərinin Hacı Zeynalabdin Tağıyev kimi qəsəbələrinə əhatə edir. Azərbaycanda koronavirus səbəbindən dünyasını dəyişən şəxslərin sayı məlum oldu. Qeyd edək ki, bugünə qədər koronavirusa yoluxmuş 3387 nəfərdən 40 nəfəri dünyasını dəyişib. Bugünə qədər Azərbaycanda 3387 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 2055 nəfər müalicə olunaraq sağalıb, 40 nəfər isə vəfat edib. 1292 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 45 nəfərin vəziyyəti ağır, 57 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabil olaraq qalmaqda davam edir. Azərbaycanda koronavirusa yoluxanların daha çox 50-59 yaş aralıqlı insanlar olduğu məlum olub. Ölkədə COVID-19 virusuna yoluxanlar arasında qadınlar 57%, kişilər isə 43% təşkil edir. Vəfat edən 40 nəfər arasında yaş bölgüsü isə belədir. 40-49 yaş arası 6%, 50-59 yaş arası 22%, 60-69 yaş arası 36%, 70-79 yaş 25%, 80 yaşdan yuxarı isə 11% təşkil edir. Qeyd edək ki, koronavirus infeksiyasının qlobal pandemiya elan olunduğunu və virusun geniş yayılma tendensiyasının davam etdiyini nəzərə alaraq, bir daha vətəndaşlarımızı diqqətli olmağa, Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrinə riayət etməyə, əhalinin sağlamlığı etibarlı qorunması və təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə Nazirlər Kabineti yanında operativ qərargahın qəbul etdiyi qərarlara və müəyyənləşdirdiyi qaydalara tam əməl etməyə çağırırıq. Bu il birinci sinifə şagird qəbulu üçün sənədlər necə təqdim ediləcək? Təhsil Nazirliyi bu barədə məlumat yaydı. Daha ətraflı isə sujetimizi izləyək. Birinci sinifə şagird qəbulu üçün valideyn sənədləri məktəbə təqdim etməlidir. Bu barədə Təhsil Nazirliyinə məlumat verilib. Bildirilib ki, həmin sənədlər Azərbaycan vətəndaşları üçün valideynin şəxsiyyət vəsiqəsini təsdiq edən sənədin və uşağın şəxsiyyət vəsiqəsinin nəsli və surəti, Azərbaycan Respublikasının vətəndaşlığını sonradan almış və övladının doğum haqqında şəhadətnaməsi əvvəllər vətəndaşı olduğu ölkə tərəfindən verilmiş şəxslər üçün Azərbaycan Respublikasının 16 yaşına çatan ədək vətəndaşa verilən şəxsiyyət vəsiqəsi və ya xarici ölkənin doğum haqqında şəhadətnaməsi, xarici ölkə vətəndaşları üçün valideynin xarici pasportu, Azərbaycan ərazisində müvəqqəti və ya daimi yaşamaq üçün icazə vəsiqəsi, uşağın doğum haqqında şəhadətnaməsinin nəsli və surəti, digər ölkələrin vətəndaşları olan qaçqınlıq statusu almış şəxslər üçün Birləşmiş Millətlər Təşkilatının qaçqınların işləri üzrə Ali Komissarlığının himayə sənədi, uşağın sağlamlığı haqqında tibbi arayış, 2 ədəd 3-ün 4-də ölçüdə rəngli fotoşəkil, valideynin məktəbə qəbul ol edu.az saytında yaradılmış şəxsi kabinetində çap olunmuş ərizə təqdim edilməlidir. Bugün Kamran Əliyev Zaqatalanın hərbi prokurorunu da işdən azad etdi. Bununla bağlı isə baş prokuror Kamran Əliyevin özü müvafiq əmr imzaladı. Əmrə əsasən Zaqatala hərbi prokuroru Mustafa Əsgərov tutduğu vəzifədən azad edilərək, Zaqatala hərbi prokuror vəzifəsinin icrası Surxay Hüseynova həvalə olundu. Müzik
Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.